Və davam edirik ki, Allahın kitablarına iman etmək, inanmaq. Bu, imanın rukunlarından üçüncü rukundur. Əhl-i Sünnə və cəmaatın əqidəsinin, yəni əqidənin əsaslarındandır ki, hansı ki, Əhl-i Sünnə və cəmaatın o əqidəsi və zahirdə, batində olan əqidəsi və mənhəcidir ki, Allah Taala'nın nazil etdiyi kitablara inanmaq. Allah Subhanahu taala təbarək və təala adlarını zikr elədikləri var bizlərə və zikr eləmədikləri vardır. Yəni, zikr eləmədikləri var və zikr elədikləri var. Yəni, bizə məlum olanlar var o kitablardan və məlum olmayanlar vardır. Məsəl üçün, Musa Aleyhisselama nazil olan Tövrat idi. Allah Azze və Celle xəbər verir ki, o Tövratda hidayət və nur vardır. İnna enzelnet Tevrate fiha huden və nur. Tövratı nazil elədiyi orada hidayət və nur vardır. İncili hansı ki İsa Aleyhisselama nazil eləmişdi. Kəzəlik orada da hidayət və nur vardır. O Allah Taala'nın kəlamıdır həqiqi olaraq. Zəburu Davud Aleyhisselama nazilləmişdi. O kitabda möcüzələr və hikəm və hikmətlər vardır. Çoxlu orada nədir? Hikmətlər vardır ki, Allah Subhanahu taala yəni onu Davud Aleyhisselama nazilləmişdi. Necə ki təfsir alimləri bunu zikr edib demişdilər. Həmçinin İbrahim Aleyhisselamla Musa Aleyhisselama səhifələr nazil eləmişdi. Kulluha ilmun nafi'un turşidul ibadə ilə əməlis salih. Yəni bu hamısı faydalı elmdir. Onun, bunların qulları salih əməllərə yönəldir. Alə ra'sihi təvhidullah təbarək təala. Başda Allahı təhləşdirməyə. Furqan, Əl-Furqan, yəni Quran, yəni Muhammed sallallahu aleyhi ve sellem'e nazil olmuşdu. Bu ümmətin kitabıdır o. Yəni burada Quranda o qədər xüsusi şeylər var. Və lehu minəl xasaisi vəl məzəyə mə cəə zikruha fin-nusus. Yəni Quranın xüsusiyyətləri vardı ki, üstünlükləri vardı ki, hansı ki dəlillərdə bu zikr olunmuşdu. O dəlillərdən Allah Taala'nın sözü İnna nahnu nazzalna zikra və inna lehu lehafizun. Biz zikri nazil elədik, yəni Quranı nazil elədik, biz də onu qoruyacaq. Yəni nazil edən bizi, üzərimizə də vacibdir onu qorumaq. Allah Taala özünə vacib edib onu qorumağı. Zikr burada Muhammed Allah Taala Muhammed sallallahu əleyhi və səlləmə vəhy elədiyi hər bir şey Qurandan və sünnədən. Sadəcə bu Quranın üstünlüklərindən odur ki, bu ümmətin arasında qiyamət saatına kimi qalacaqdır. Bu ümmət neçə ki ehtiyacı var ona qaldırılmayacaqdır. Yəni Quranı bir nəfər də təhrif eləməyə, dəyişdirməyə, oradan bir hərfi belə dəyişdirməyə qadir deyil. Yəni heç kim onu dəyişə bilməz yəni. İstəsə də alınmayacaq yəni. İstəsə də belə onu alınmayacaq. Yəni, çünki Quranı Allah Taala qoruyubdur. Yəni, keçmiş hidayət imamları ilə, gələcək hidayət imamları ilə hamısından nədir? Bunun səbəbi ilə bu Quranı qoruyubdur. Amma əvvəlki kitablar isə orada dəyişikliklər olubdur. Tövratda da, Zabur, İncildə də. Bunlarda nədir? Dəyişikliklər olubdur. Yeryüzündə oyun oynayıblar. Allah Subhanahu taala onların hamısını əxzahumullah, yəni Allah onları zəll eləsin. Yəni hamısı Allahın kitabında dəyişikliklər ediblər. Yəhudilər də, xristianlar da. Allahın qəzəbi tutubdur onlara, onlara lənət edibdir. Çünki onlar nimətə küfr eləmişdilər. Allaha şərik qoşmuşdular. Allahın nazil eləmədiyi bir şeydə Allaha şərik qoşmuşdular. Allah Subhanahu taalanın kitabları nazil olmuş, yəni Kutuballahil münezzələ min əcəlli ni'mi aləl ibad. Allah Taala'nın nazil olmuş kitabları qulların üzərinə nemətlərin ən ucasıdır. Kitablar ən uca nemətlər qulların üzərinə. Əgər Allah Taala qullarına o kitabları nazil eləməsəydi, rəsullarına nazil eləməsəydi, onlar Allah Taala onlardan nə istəyir, onu bilməzdilər. Allahın yolunu bilməzdilər, Allahın kəramət diyarına getməyi bilməzdilər. Bu kitablar yolundan rəsullar yolu ilə bunu bilmək olur. İz mə urifu zəlikə illə bimə ənzəlallah minəl kitab, minəl kutubi və arsələ min rusulin. Allah Teala Rəsul kitabları nazil eləməklə, rəsulları göndərməklə bu şeylər nədir bilinibdir. Və həzil ümmətu kitabuhu el-Quran. Bu ümmətin kitabı Qurandır. La yecuzu li ahadin en yetəabbədə bi'ibadətin ləm yəti bihəl el-Quran. Yəni bir kəsə də icazəli deyil ki, Quran gətirmədiyi bir şeylə ibadət eləsin. Yəni Quranda gələn şeylə insan nə etməlidir? İbadət eləməlidir. Amma Yahudilərdən və yaxud da xristianlardan və yaxud da ərəb və yaxud da əcnəbilər, hətta din aləmində belə, yəni olsalar belə, lazımdır ki, hamısı bunlar Qurandan getsinlər. Elhamdülillah alə fadlihi və ihsanihi və kəramihi və imtinanihi. Yəni, Allah Subhanahu taala onun fəzilətinə, onun ihsanına, onun kəraminə, onun minnətinə bəxş elədiyi şeylərə görə həmd olsun yəni. Ki, elhamdülillah, yəni Allah Subhanahu taala nemətləri çoxdur. Onlardan da biri kitabları nazil eləməsidir.